Biz görürük ki Qarabağa, Xankəndinə və digər Rusiya sülh məramlı qüvvələrinin nəzarətində olan yerlərə gələnlərin sayı gedənlərin sayı ilə böyük fərq təşkil edir. Daha çox insan oradan gedir. Biz bunu izləyirik. Bir şey də izləyirik ki, gedən maşınların 91%-i, bax 91% deməklə bu cümlədən mən deyirəm ki, nə dərəcədə dəqiqliklə biz bunu bilirik. 91%-i yoxlanılmır. Oradan çıxan maşınların cəmi 46% yoxlanılmır. Yəni bu nəyi göstərir? Onu göstərir ki, Rusiya sülh məramlı qüvvələri çalışırlar ki, giriş sərbəst olsun, çıxışda isə müəyyən problemlər olsun. Yəni o maşını dayandırırlar, sorğu-suala tuturlar və s. Yəni istəyirlər ki, insanlar oradan getməsinlər. Prezident İlham Əliyevin Qarabağda müvəqqəti yerləşdirilən Rus sülh məramlılar haqqında dediyi bu fikirlər onu göstərir ki, artıq sülh məramlılar nizamnamələrindən kənara çıxır. Həm Azərbaycanın qanunlarını pozur, həm də beynəlxalq hüququn tələblərinə zidd addımlar atırlar. Bu da ölkəmizdə narahatlıqla qarşılanır ki, haqlı olaraq dövlət başçısı tərəfindən də tənqid hədəfinə çevrilir. Ölkə başçısının da gətirdiyi bu məsələ prinsip etibarilə həm Ermənistan tərəfinə, həm də birbaşa olaraq elə Rusiya tərəfinə, Kreml administrasiyasına verilən bir mesajdır ki, bizim orada baş verən bütün məsələlərlə bağlı xəbərdarlığımız var, yəni biz bu orada baş verən məsələlərdən xəbərdarıq. Ölkə başçısı bu mesajı verməklə, yəni o məsələlərə toxunmaqla hesab edən bir də onun mesajını vermiş oldu ki, Rusiya tərəfinə ki, əgər bu addımlar davam edərsə, növbəti 5 ilin tamamında, yəni bu 5 ilin tamamında növbəti 5 ilə keçmə məsələsi, sülh məramların burada qalması məsələsi sual altına düşə bilər və hesab edirəm ki, Azərbaycan tərəfi bu məsələdə qəti mövqe ortaya qoyub, Rus dırnaqarası sülh məramlarının müvəqqəti dislokasiya olduğu Qarabağ ərazisindən çıxarılmasından bağlı məsələ qaldıra bilər. Ölkə başçısının müsahibəsini mühüm edən məqamlardan biri də ondan ibarətdir ki, Azərbaycan dövləti ilə cəmiyyəti iç-içədir və prezident məhz bu istiqamətdə, yəni xalqının milli maraqlarını əsas götürərək xarici siyasət kursu həyata keçirir. Bunun nəticəsidir ki, sülh məramlıların fəaliyyətində Azərbaycan cəmiyyətində qıcıq doğuran məqamlar şəxsən birinci şəxsin dilindən səsləndirilib, tənqidlə qarşılandı. Sülh məramlıların fəaliyyətində böyük boşluqlar mövcuddur və bu boşluqları Azərbaycan cəmiyyəti də Azərbaycan dövləti də görür və biz ən yüksək səviyyədə, ən ali səviyyədə öz narazılığımızı dilə gətiririk. Çünki dəfələrlə bunu dövlət başçımız da bildirib, Müdafiə Nazirliyimiz də rəsmi şəkildə bəyanatlar veribdir və bu məqamda əsas tələb ondan ibarətdir ki, Azərbaycan əsas istəyi ondan ibarətdir ki, sülh məramlılar öz vəzifə səlahiyyətlərinə ciddi yanaşsınlar və gətirdikləri heç bir bəhanə Azərbaycan cəmiyyəti tərəfindən qəbul olunmur. Təbii ki, bu da bizim cəmiyyətimizdə haqlı olaraq narazılıq yaradır ki, bu da bir daha dövlət başçımız tərəfindən olduqca ciddi şəkildə dilə gətirildi. Onu da xatırlatmaq yerinə düşər ki, Qarabağdakı sülh məramlı qüvvələrin mandatı hələ də müəyyənləşməyib. Halbuki artıq 2 ildir Rus hərbçiləri Azərbaycan ərazisində BMT-nin icazəsi olmadan fəaliyyət göstərirlər.